أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onlar cinləri Allah'a şərik qoşdular. Halbuki onları da Allah yaratmışdır. Onlar Allah haqqında bir şey bilmədən onun üçün özlərindən oğullar və qızlar uydurdular. Allah onların uydurduqları sifətlərdən uzaqdır və ucadır. Beləliklə, biz hər bir peyğəmbər üçün insanlar və cinlərdən olan şeytanlarından düşmənlər müəyyən etdik. Bunlar aldatmaq məqsədi ilə bir-birlərinə təmtəraqlı sözlər təlqin edirlər. Əgər Rəbbin istəsəydi, onlar bunu etməzdilər. Onları uydurduqları şeylərlə birlikdə tərk et. Allah onların hamısını bir yerə toplayacağı gün deyəcəkdir. Ey cin tayfası! Artıq siz insanlardan bir çoxunu özünüzə tabe etdiniz. Onların insanlardan olan dostları isə deyəcəklər. Ey Rəbbimiz, biz bir-birimizdən faydalandıq və bizim üçün müəyyən etdiyin əcəlimizə yetişdik. Allah deyəcək, sizin qalacağınız yer oddur. Allahın istədikləri kəslərdən başqa, siz orada əbədi qalacaqsınız. Həqiqətən Rəbbin müdrikdir, biləndir. Allah deyəcək, ey cin və insan tayfası, məyər sizə öz içərinizdən ayələrimi xəbər verən və bu gününüzlə qarşılaşacağınız barədə sizə xəbərdarlıq edən elçilər gəlmədimi? Onlar deyəcəklər, biz öz əleyhimizə şahidlik edirik. Onları dünya həyatı aldatdı və onlar kafir olduqları barədə özlərinə qarşı şəhadət verdilər. Biz cəhənnəm üçün bir çox cinlər və insanlar yaratdıq. Onların qəlbləri var, onunla anlamazlar. Gözləri var, onunla görməzlər. Qulaqları var, onunla eşitməzlər. Onlar heyvan kimidirlər. Hətta daha çox azğınlıqdadılar. Qafil olanlar da məhz onlardır. Yalnız Rəbbinin rəhm etdiyi şəxslərdən başqa. Allah onları bunun üçün yaratdı. Rəbbinin, mən cəhənnəmi bütün günahkar cinlər və insanlarla dolduracağam sözü yerinə yetəcək. Cinləri isə daha öncə qızmar alovdan yaratmışdır. De ki, əgər insanlar və cinlər bu Qur'ana bənzər bir şey gətirmək üçün bir yerə toplaşıb, bir-birinə kömək etsələr belə, ona bənzərini gətirə bilməzlər. Bir zaman biz mələklərə, Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. İblis cinlərdən idi. O, Rəbbinin əmrinə boyun əymədi. Onlar sizin düşməniniz olduğu halda, siz məni qoyub, onu və onun nəslini özünüzə dostmu tutursunuz? Zalimlar üçün bu necə də yarıtmaz mübadilədir. Süleymanın cinlərdən, insanlardan və quşlardan ibarət qoşunu toplanıldı. Onlar müntəzəm şəkildə yerbəyer edildilər. Əgər biz istəsəydik, hər kəsi doğru yola yönəldərdik. Lakin mənim cəhənnəmi mütləq bütün günahkar cin və insanlarla dolduracağam sözüm
yerinə yetəcək. Səhər bir aylıq məsafəni qət edən, günortadan sonra yenə bir aylıq məsafəni qət edən küləyi də Süleymana ram etdik. Biz onun üçün mis qaynağını sel kimi axıtdıq. Rəbbinin izni ilə cinlərin bir qismi onun qabağında işləyirdi. Onlardan kim ki Süleymana itayət etməyib əmrimizdən çıxırdısa, onu cəhənnəm oduna düçar edirdik. Süleymanın ölümünə hökm verdiyimiz zaman, onun öldüyünü cinlərə ancaq onun əsasını yiyən bir ağac qurdu göstərdi. Süleyman yerə yıxıldıqda, cinlərə bəlli oldu ki, əgər onlar qeybi bilsəydilər, alçaldıcı əzaba məruz qalmazdılar. Onlar Allahla cinlər arasında qohumluq olduğunu uydurdular. Həqiqətən cinlər onların cəhənnəmə gətiriləcəyini bilirlər. Biz onlara fasik yoldaşlar qoşduq və bu dostlar onlara öndəkilərini və arxadakılarını gözəl göstərdilər. Dünyanı sevdirib, ahirəti unutdurdular. Onlardan əvvəl gəlib getmiş cinlərdən və insanlardan olan ümmətlər barəsindəki söz onlar barəsində də gerçək oldu. Həqiqətən də onlar ziyana uğradılar. Kafirlər deyəcəklər, ey Rəbbimiz, cinlərdən və insanlardan bizi toğlayıb yoldan çıxardanları bizə göstər ki, biz onları tapdağımız altına salıb yerlə yeksan edək. Belələri o kəslərdir ki, onlardan əvvəl gəlib getmiş cin və insanlardan ibarət olan xalqlar haqqındakı söz onların barəsində də gerçəkləşmişdir. Həqiqətən də onlar ziyana uğrayanlardır. Bir zaman bir dəstə cini Qur'anı dinləmək üçün sənin yanına yolladıq. Onlar onu dinləməyə gəldikdə bir-birinə, susun, qulaq asaq dedilər. Qur'an oxunub qurtardıqdan sonra isə xəbərdar etmək məqsədi ilə öz tayfalarının yanına qayıtdılar. Mən cinləri və insanları ancaq mənə ibadət etmək üçün yaratdım. Cinləri də təmiz oddan yaratdı. Ey cin və insan tayfası! Əgər göylərin və yerin hüdudlarını yarıb keçə bilərsinizsə, keçin! Siz ancaq qüdrət və qüvvətlə keçə bilərsiniz. O gün nə insan, nə də cin günahı barəsində sorğu-sual olunmayacaqdır. Burada gözlərini öz ərlərinə dikmiş, onlardan əvvəl özlərinə heç bir insan və cin toxunmamış qızlar vardır. Onlardan əvvəl özlərinə heç bir insan və cin toxunmamış qızlar vardır. O, doğru yola yönəldir. Biz ona inandıq və bundan sonra əsla kimsəni Rəbbimizə şərik qoşmayacaq. Oradan da Rəbbimizin əzəməti çox yüksəkdir. O, nə zövcə, nə də övlad sahibi olmamışdır. Bizim səfihimiz İblis Allaha qarşı hədsiz yalanlar danışır. Biz zənnə qapılaraq düşünürdük ki, insanlar da, cinlər də Allaha iftira atmazlar. Həqiqətən, insanlardan bəziləri cinlərin bəzilərinə sığınırdılar. Bu isə onların azğınlığını artırırdı. Onlar da siz zənn etdiyiniz kimi elə düşünürdülər ki, Allah ölənləri diriltməyəcəkdir. Biz səmaya qalxdıqda onun sərt gözətçilər və yandırıb yaxan alovlarla dolu olduğunun şahidi olduq. Biz əvvəllər gizlicə qulaq asmaq üçün göyün bəzi sahələrində oturardıq. Amma kim bunu indi etmək istəsə, o pusquda gözləyən yandırıcı alova rast gələr. Biz bilmirik, bununla yerdəkilərə pislik etmək qəsd edilmişdir, yoxsa Rəbbi onları doğru yola yönətmək istəmişdir.
Əlbəttə, aramızda xeyr-xax əməl sahibləri də, onlar kimi olmayanlar da var. Biz ayrı-ayrı yollar tutmuşuq. Biz yəqin etdik ki, yer üzündə Allahdan yaxa qurtara bilmərik. Göyə qaçmalı olsaq da, onun əzabından yayına bilməyəcəyik. Biz doğru yolu göstərən rəhbəri eşitdiyimiz zaman ona iman gətirdik. Rəbbinə iman gətirən nə savabının azalmasından, nə də haqsızlığa uğramaqdan qorxmaz. Sözsüz ki, bizlərdən müsəlmanlar da var, doğru yoldan sapanlar da. Müsəlman olan şəxslər doğru yol tutanlardır. Doğru yoldan sapanlar cəhənnəm üçün odun olacaqlar. Cinlərdən də olur, insanlardan da.